Maşur Erməni vəkil Robert Ayrapetyan Paşinyan iqtidarına qarşı ittihamlar səsləndirib. Vəkil bildirib, Paşinyan iqtidarı sanki bütün Ermənistan xalqını küncə sıxışdırıb, daha sonra orda toplayıb Qarabağa ölmə göndərmək istəyir. Poşinyan iqtidarı Erməni xalqını döyüşlərə cəlb etmək üçün bütün vasitələrdən istifadə edir. Son günlər isə etdikləri əməlin adı sadəcə ağlssızlıqdır. Belə ki, onlar Ermənistanda yeni doğulan körpələrə kimlik verməkdən imtina ediblər. Yeni doğulanların yaxınlarına açıq formada bildirilir ki, əgər uşağın atası könüllü forma döyüşlərdə iştirak üçün əlaqədar qurumlara müraciət etməsə, uşaqlara kimlik verilməyəcək. Ayropetyan qeyd edib ki, Paşiyan iqtidarının bu addımı faktiki olaraq yeni doğulan körpələri və onların anasını gürov saxlamaq anlamına gəlir.